Hərbçilərin istintaqa cəlb edildiyi və işgəncələrə məruz qaldığı rayonun adı ilə bağlı olaraq Tərtər işi kimi tanınan hadisələr zamanı işgəncə ilə öldürülən hərbçilərdən biri olan kiçik çavuş Mehman Hüseynovun həyat yoldaşı Yeganə Hüseynova baş verən hadisələr barədə kanalımıza müsahibə verib. O bildirir ki, Mehman Hüseynovun işgəncə gördüyünə dair məlumatı olsa da, məhkəmədə ona işgəncə verən şəxslər əksinə saxlanılanlarla çox mülayim davrandıqlarını və istədikləri hər şeylə təmin etdiklərini bildiriblər. Lakin ölüm kağızında ölümünə səbəb olaraq göstərilən nahiyə və orqanlarında sözü gedən şəxsin daha öncələr heç vaxt ağrı və ya şikayəti olmayıb. Ətraflı olaraq müsahibəni olduğu kimi sizlərə təqdim edirik. Axşam üstü idi. El ortalıqda eşidirdik ki, deyirlər Mehman komadadır. Mehman kim istəyirdi, Mehman öldürülür. Nəsə, axşam üstü idi, mayın 8-ci günü idi. Zəh gəldi, hamı qarışdı bir-birinə. Qardaşım gəldi, məni qucaqladı, ağladı ki, bəs Mehmanı öldürüblər. Meydi gətiriblər, Babək Səmətli. Onun adı yadımda qalıbdır. Bir neçə nəfər hərbiçilər də gətiriblər. Mayın 8-ci gecəsi idi. Axşam üstü idi. Şər qarışan vaxtı. Ekskavator quyu qazıb atıblar ki, vətən xainidir. Qəbirsanlığın kənarında, setkadan qıraq yerdə. Hə, nə ehsan ver, yemək zatı ehsan pişirildi, kəndin camaat da gəlmədi ki, vətən xainidir. Hə, bunlar Erməniyə işləyibdir. Vətən xainidirlər. Uşağı məktəbdə pisikdirdilər. Çox pisikirdik də, kənddə çox pisikirdik. Uşağı da məktəbdə pisikdirdilər. 4 ildə, 2017-nin may ayı idi. Bu ad üstlərində qaldı ki, vətən xainidir də, öldürdülər ki, vətən xainidir. Kimlə nə eşidirdim, elə oturub ağlayırdım. Yaxşı müəllimlər də var idi, yəni sağ olsunlar. Nə bilim, belə də istəmirəm kimlərin sadını çəkəm. Biz görmədik, meydin gətirmədilər evi. Biz görmədik, kimisi deyir gözün çıxarıblar. Görməmişik, axı, bilmirik. Çox, amma çox pis işgəncələr veriblər, toka veriblər, çox da çox. Heç onu çağıranda, o evdən çıxanda heç bilmədi ki, qardaşım deyir, annən qayıtdı ki, bunu gəlib ki, hərbiçilər ki, alladı başına torba keçirib aparanda. Deyib, bir maskanı çıxardın, görüm, adam öldürmüşəm, mən nə iş tutmuşam ki, bir deyin, görüm, nə olubdur ki, heç öz də bilməyib. Sonra necə oldu ki, oradan yerini dəyişib, kənd qəbirstanlığına gətdilər? Sonradan nə bilim şikayət elədilər, qaynənəm, baldızım, ora-bura getdilər, nə bilim, nəsə qəbri dəyişildi, qəbirsanlığın içəri tərəfində getdilər, təzdən dəfn olundu. İndi bəlayət verdik bir yoldaşıda, yoxsa yox? Xeyr, mən sizdən yanı xahiş eləyərəm də, istəyərəm ki, bu işin üstü açıla, şəhidli adı verilə, 2 dənə oğlum var. Hara getdim yanı, dedim ki, yoldaşım günahsız yerə ölüb də, şəhidli adı verilsin. Getmişəm, valide xanımla getmişəm. Elə onu eşidirdim ki, deyirdilər ki, bu işləri kim belə Allahsızlıq elədi, bu işləri gördü, Allah onlara nəhlət eləsin, belə olsun. Bu körpə uşağı niyə yetim qoydular, sizi kimi caban gəlinləri niyə belə başsız qoydular? Heç nə, başqa, bir annən qayıtdı ki, adı yadımdan çıxıb, dedi xanım, sizə mən söz tapıb heç nə deyə bilmirəm. Adı yadımdan çıxıb. Müdafiə nazirinə də mən getmişəm yanı ora. Hə, bax, orada mı dedilər, amma yadımdan çıxıb adı. Şəkillərini, yox, vəsiqəsini də götürdülər, vəsiqəni vermədilər. Hə, şəkillərini götürdülər. Evdən gəldi. Hə, evdən. Həmən mehmanı aparandan sonra xanım bir-bir yadıma düşür. Gəldilər, bax, həmən bu evi axtardılar. Bax, sandığın içində hər bir şeydir. Kilitli yerimi açdım, dedim, nə axtarışsız. Mən çöldə elə bir cücələrə yem düzəldirdim. Qəfildən gördüm ki, başı maskalı. Eləsi var idi, başında maska var. Sifətini görmürdüm. Bir neçə nəfər töküldülər bura ki, axşamınız xeyir, deyim, axşamınız xeyir. Nə iş görürsüz? Dedim, cücəyə yem düzəldirəm əlimdə. Balaca cücələr var idi. Dedim, yem düzəldirəm cücəyə. Siz kimsiz? Bilmirdiniz, bura gələcəyik. Dedim, yox. Ola bilər, dedi, xanım, evə girək, evə axtaraq. Dedim, olar, niyə olmur ki? Sənə təqdim etmədilər, hansı qurumdan gəlib? Girdilər, içəri evi yoxladılar, amma mağa qol çəkdirdilər. Nəyə qol çəkdirdilər? Amma bilmədim, başım gətirmədi, həyəcanlandım, qol çəkdim, amma bilmədim nəyə çəkdim. Bizim evdən, bax, şifaneri töktülər, mehmanın paltarları çıxır, dəhşək hərbiçi paltarlardır, bilirləri. Bunun nə qədər paltarları var? Deyirəm, nətər yanı, hərbi paltarlarıdır, nə qədər paltarları var, nədir?
paltarları, bu nə paltarlardı? Deyirəm, nətər bu nə paltardı? Geyin deyib, formadı da bu. Elə sual verirdilər ki, nə axtarırdılar bilmirəm, heç nə də tapmadılar, heç nə. Nə var idi ki, nə də taparlar? Mayın 8-ci günü də meydini gətirdilər. Mayın 1-i gecəsi apardılar, 8-ci günü axşam üstü evə yox. Elə promu qəbir sanlığa. Elə bir ki, qaynıma zəng eləyiblər, kəndin bələdiyyəsinin adına da belə zəng eləyiblər, bir də qardaşım getmişdi. Məhkəməyə gedirdik, deyirdilər ki, belə alıb verirdik, Fuad var idi, Fuad Ağayev. Biz qoymurduq onlar ac qala, onlara çörək alıb gətirirdik, amma yalan deyirlər, açsız, nətər deyim, işgəncə verib öldürüblər. Kalpaça alırdıq, çörək alırdıq. Məhkəmədə danışırdı Fuad Ağayev. Hökmdə heç nə çıxarmadılar. Heç nə. Həyat yoldaşınızla bağlı hansısa bir müddət? Yox, nəsə pisdə, nəsə çıxarmadılar ki, bilinə ki, bu erməniyə işləyib vətən xainidir. Heç nə. İşgəncə alanlar gəlirdi, hamısı deyirdi ki, yalandı. Heç kim erməniyə işləməyibdi. İnanmayın. Ölüm kağızında, hə, belə güya ki, baş beyin difustu belə yazılıb. Amma hansı ki, onu heç arası ağrımırdı Allah haqqı. Heç arası. Hansısa bir xəstəliyin? Yox, yox, yox. Yox, elə hərbidə işləyəndə dedi ki, nə bilim, hərbiçilər gəlib, həkimlər gəlir də. Bax, orada yoxlanmışdı. Mən səhvlik elədim ki, o kağızı mən ortalıqda oldu. Öləndən sonra dedim, neynirəm, o kağızı mən cırdım, attım. Bax, o kağızda elə bir onun heç arasında nəsə bir orqanlarında nəsə bir xəstəliyi yox idi, heç nə yox idi. Orada məhkəmədə bunları döyüb öldürənlər deyirdim ki, biz bunu döyüb öldürmüşük. Yox, boyunlarından atırdılar. Bənətər ölüb bu adam, deyirəm. Hə, elə danışırdılar ki, belə bunlara yemək alırdıq, siqaret alırdıq, belə soklar verirdi, içirdilər. Amma hansı ki, yalandan danışırdılar. Deyəndə də ki, niyə mənim uşaqlarımı yetim qoydun, niyə onu öldürdün, erməniyə işləmişdi ki, oradan nətər reşotqanın içindən nətər adama yetirirdilərsə məhkəmədə. İstəyərəm ki, şəhidli adı verirsin də, günahsız yerə öldürülübdür, şəhidli adı versinlər. Məhkəmədə də işgəncə alıb gələnlər var idi, məhkəmədə danışırdılar ki, onların heç bir günahı olmayıbdır, amma çox pis işgəncə verdilər bizə, ölənlərə çox pis işgəncə veriblər. Toka veriblər, bojqanın içinə suya salırmışlar. Kitabda yazılıbdır, yəni hamısı kitablar var. Heç arada işləmirəm. Onu biləm, yoldaşım rəhmətə gedəndən sonra çox stres keçirmişəm. Çox da, bax, belə danışıram, elə bir ki, beynim donur, danışa bilmirəm mən. Uşağa pensiya verilir. Nə qədər verildi? 11 min verildi. Aha, yox, indi hazırda nə qədər aylıq? İndi 662 manat. Aylıq verirlər, 18 yaşa qədər. Hə, bəli, 18 yaşına kimi. Bu kifayət edir mi 660 manat? Yox, onda kreditim var, onun yarısını kreditdə verirəm, yəni çətinliklə. Çətinliklə bir təhər uşaqları saxlayıram da, çox çətinlik çəkirəm. Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır.